Daha bir süpürgəçi qadını avtomobili vuraraq öldürüb. Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə Bərdə rayonunda Mercedes markalı mikroavtobus qadını vuraraq öldürüb. Hadisə rayonun Heydərli prospektində baş verib. Belə ki, Bərdə rayon Ləki kənd sakini Abdullayeva Aidə yolun kənarını süpürərkən avtomobili vurub. Qadın xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.